Rəqəmsallaşın dünyada insanlar artıq pul köçürmələrini əksər hallarda elektron şəkildə həyata keçirirlər. Əgər pul vəsaiti göndərilən hesab fiziki şəxsdirsə, bu zaman ən çox istifadə olunan üsul kartdan karta köçürmədir. Bu halda isə ani diqqətsizlikdən köçürmə zamanı istifadə olunan 16 rəqəmdə yanlışlıq olarsa, vəsait başqa şəxsin hesabına göndərilə bilər. Bəs belə hallarda həmin vəsaitin geri qaytarılması mümkündürmü? Bank eksperti, hüquqşünas Anar Ramazanovun sözlərinə görə bu cür problemlər bir rəqəm səhv olanda baş vermir. Çünki bank kartlarını emici edən təşkilatlar kartın üzərindəki rəqəmləri unikal şəkildə tərtib etdikləri üçün bu nömrələr digəri ilə oxşar olmur. Lakin vətəndaş sözü gedən problemlə qarşılaşıbsa, onun bu məsələyə dair bir sıra hüquqları var. Belə hallarda bu vətəndaşın hüququ vardır ki, pulu göndərdiyi şəxsin müəyyənləşdirilməsi üçün onun şəxsiyyətinin müəyyənləşdirilməsi üçün müəyyən hüquqi tədbirlər alınsın. Birincisi, pul göndərilən kart hansı banka məxsusdusa, ən azından vətəndaşın banka yaxınlaşıb, ora müvafiq ərizə ilə müraciət edib və çeki təqdim edib, həmin vətəndaş tərəfindən onun pulun qaytarılmasını və ya həmin kart sahibinə, səhv göndərilmiş kart sahibinə bu məsələni bank tərəfindən çatdırılmasını tələb edə bilər. Düzdür. Pul alan vətəndaşın rekvizitləri, bank hesabı və digər rekvizitləri pulu göndərən şəxsə verilmir, verilməməli, çünki bu balıq sərizidir. İndi burada Ekspert həmçinin bildirdi ki, vəsait yanlış göndərilən şəxs, əgər vəsaiti qaytarmaqdan imtina edərsə, bu halda bankın artıq həmin pulu qaytarmaq öhdəliyi və hüququ yoxdur. Təbii ki, burada ilk olaraq polis orqanlarına müraciət oluna bilər. Bununla yanaşı, bununla yanaşı bizim Mülki Qanunvericiliyi və Banklar haqqında Qanun əsas etibarı ilə müəyyən edir ki, belə halda vətəndaşın hüququ var ki, əslində məhkəməyə müraciət eləsin. Təbii ki, burada ən doğru hüquqi yol, ən doğru prosedur məhkəməyə müraciət edib, qarşı tərəfdən əsasız varılan şəxsəndən giyunçu ki, kart hesabına pul səhvən köçürülüb, ondan öz vəsaitinin qaytarılmasını tələb edir. Banklar isə bildirir ki, bütün hallarda məbləğin geri qaytarılması üçün müştəri kartından pulun silinməsinə razılıq verməlidir. Əgər kart nömrəsində 3 rəqəmandan çox yanlışlıq olarsa, müştəri mütləq polisə müraciət etməlidir.